Xüsusi karantin rejiminin pozulmasına göre inzibati məsuliyyete cəlb edilən hərəkət iştirakçılarının sayı ve görülən tədbirlər barədə statistika açıqlanıb. Baş Dövlət Yol Polis İdarəsindən verilən məlumata göre müvafiq şəhərlərin ve rayonların ərazisində tətbiq edilən sərtləşdirilmiş xüsusi karantin rejiminin pozulmasına göre 20 iyul gecə saat 12-dən 21 iyul gecə saat 12-dək olan müddət ərzində nəqliyyat vasitələri ilə hərəkətdə olan 1039 nəfər inzibati xətalar məcəlləsinin 211.1-ci sərnişin daşımada istifadə olunan taksi ve avtobuslarda tibbi maskalardan istifadə edilmədiyinə görə isə həmin məcəllənin 211.2-ci maddəsi ilə 101 nəfər olmaqla ümumilikdə 1140 hərəkət iştirakçısı inzibati məsuliyyətə cəlb edilib. Qeyd olunan müddət ərzində ümumilikdə 340 nəqliyyat vasitəsilə müvafiq icazə olmadan postlardan keçmək cəhdinin qarşısı alınıb.